AI bir növ bir sevgili kimidir. AI'den önce biraz daha yavaş idik. Ben GPT 100 verdim de başıma çıxır. Çok sual verdiniz ay. Ne deyirdim? Valla bu biraz da benim iş hayatımda daha çok işime yarayır. Kod review eləmək, bəzən çox əziyyətli kodlar olur da, yəni işin fəhləliyidir. Həqiqətən kodları AI ilə daha sürətli nəticə ala bilir. Bir də kodlarınızı review eləmək üçün ikinci göz olaraq çox önəmli bir rol oynayır bizim həyatımızda bir dəqiqə. Bu mən həmişə dediyim bir şey var. AI bir növ bir sevgili kimidir. Sən AI ilə danışıq tərzini özün kəşf eləməlisən. Mümkün deyil ki, mənim danışıq tərzimlə sən AI ilə danışasan və eyni nəticəni alaq. Mümkün deyil. Ciddiyə aldığımız, ona yanaşdığımız bir tərz var. Bu tərzi kəşf eləməyə gecikirlər. Yəni məsələn mən artıq bilirəm ki, mən Gemini ilə nətər danışmalıyam, Cloud ilə nətər danışmalıyam, GPT ilə. Mən GPT 100 verdim də başıma çıxır. Allah, məncə hər kəs istifadə edə bilər. Mən yoldaşımla bir proqram yazandan sonra AI ilə birlikdə başa düşdüm ki, hər kəs istifadə edə bilər. Valla mən işin zarafatını həmişə deyirəm ki, əvvəl dəmir qılıncımız var, indi işin qılıncı var, vıcı gedirik. Amma bu da biri bir anlayış var. Bunu həmişə ən önəmli mənim şey budur. Yəni bir adam bir işi bacarmırsa, AI var deyə bacaracaq deyə bir şey yox. Sadəcə bacaran adam AI ilə daha sürətli bacarır artıq. Yəni bu mənfi müsbət eləmir də. Yəni bunu bir qəbul etmək gərəkir yəni. Yəni sən əvvəl İpəsada yapmaz, iş görməz biriydin, çıxdı sən oldun peyğəmbər balası. Belə bir söhbət yoxdur yəni, mümkün deyil yəni.